Prezident administrasiyasının sabiq rəhbəri Ramiz Mehdiyevin qızı Kamilə Əliyeva məşhur Bakı-Oxford məktəbinin tam müsadirə edilməsinə etiraz edir. Qafqaz İnfonun məlumatına görə məktəbdə pay olduğunu iddia edən Əliyeva məhkəməyə üst tutub. Qeyd edək ki, məktəb Baku Steel Company-nin keçmiş sahibi Rasim Məmmədovun cinayət işi üzrə müsadirə edilib. Hökmdə deyilir ki, Məmmədovun arvadı Mehriban Məmmədovanın rəhbərlik etdiyi Bakı-Oxford məktəbi cinayət yolu ilə qazanılmış pullarla tikilib. Bu səbəbdən dövlət nəfinə alınmalıdır. Məmmədovun ümumilikdə 70 milyonluq əmlakı müsadirə edilib. Bütün instansiya məhkəmələri bunu qanuni hesab edib. İşin diqqət çəkən tərəfi isə odur ki, həmin vaxt Kamilə Əliyeva susmağı üstün tutub. Hökm qanuni qüvvəyə minənə kimi də bu məsələ haqqında danışmayıb. Məktəb bu yaxınlarda icra məmuru tərəfindən 24,7 milyon manata satışa çıxarıldıqdan sonra Kamilə Əliyeva bununla razılaşmayıb. Əliyeva şikayətində yazır ki, Bakı-Oxford məktəbinin 2-də 1 hissəlik payı ona məxsusdur. O artıq bütün instansiyalardan keçmiş işi yenidən başlatmaq istəyir. Məlumata əsasən keçmiş administrasiya rəhbərinin qızı ilə birgə hələ də Bakı-Oxford məktəbinin rəhbəri olan Mehriban Məmmədova da maraqlı şəxs kimi işə qoşulmaq istəyir. Hər iki xanım apellyasiya şikayəti vermək üçün birinci instansiyaya, Bakı Ağır Cinayətlər Məhkəməsinə müraciət ediblər. Hələ ki məhkəmə onların müraciətinə baxmayıb. Onu da qeyd edək ki, Kamilə Əliyeva keçmiş deputat İlham Əliyevin həyat yoldaşıdır. Psixologiya elmlər doktoru professor Kamilə Əliyeva Bakı Dövlət Universitetinin sosial və pedaqoji psixologiya kafedrasının müdürüdür. Onu da bildirək ki, vaxtaşırı mediada onun Padamdar qəsəbəsində yerləşən əsasən imkanlı şəxslərin övladlarının təhsil aldığı Bakı-Oxford məktəbinin bir hissəsinin sahibi olduğu yazılır.